daha bir şey soruşum. Bugünkü mitingden ne gözlüyorsunuz? Ben istiyorum ki bütün siyasi mahpuslar azad olsun. Onu gözlemek istiyorum. Siyasi mahpuslar azaltınız sizin. Bəli, bəli. Ümumiyyətlə belə bir sual verin. Bak, bugünkü mitingdən sonra və Avropa Parlamentinin dünən yox, sıra gün verdiyi qərardan sonra Azərbaycan hakimiyyəti müsbətə doğru nəsə bir dəyişiklik edə bilərmi? Nəsə gözləyirsiniz Azərbaycan hakimiyyətindən? Mən çox arzu eləyərdim ki, müsbətə doğru dəyişiklik olsun. Bunu deyə bilərəm, əminim. Bir şey soracağım. Ölkədə sosial vəziyyət sizi qana edirmi? Azərbaycan indiki hakimiyyəti, əhalinin yaşaması üçün sosial vəziyyət. Yəni, siz aldığınız pensiya ilə, belə deyək, dolana bilirsinizmi? Yox. Çox azdır eləyir, çox azdır eləyir. Yaşamaq çətindir. Çətindir, əlbəttə. Son olaraq, bax, belə deyək, Azərbaycan xalqının çox hissəsi siyasi proseslərdən kənara qaçır. Qoşulmurlar hərəkata. Siz bizim televiziya vasitəsində Azərbaycan xalqına nə demək istəyirsiniz? Mən demək istəyirəm ki, hamı qalxsın ayağa. Dəyişiklik üçün. Hı? Dəyişiklik üçün qalxsın ayağa deyirsiniz. Hacan? Ölkədəki nə isə dəyişmək üçün qalxsın ayağa deyirsiniz. Hə, hə, hə. Təşəkkür edirəm. Sağ olun. Sağ olun.